Savaşın erzaklarını getirdiği Türkiye. Şərur rayon sakini Səma Quliyeva sədərək gömrüyündə üzləşdiyi qanunsuzluğu çəkib paylaşdığına görə qardaşı Şəfi Quliyev ilə birlikdə həbs edilib. Kanal 13 xəbər verir ki, bu haqda məlumatı onların yaxınları gündəlik Naxçıvana bildiriblər. Onların sözlərinə görə sədərək rayon məhkəməsi bacı qardaş barəsində 30 sutqalıq həbs qərarı çıxarıb. Adının açıqlanmasından çəkinən qohum bildirib ki, Səma video çəkdikdən sonra gömrük məntəqəsinə polis çağırılıb və onlardan izahat alınıb. Bu zaman onlara mənəvi və psixoloji təziqlər olub. Hadisə ilə bağlı dərhal Ali Məclisə xəbər verilib. Həm kəndlilərinin haqqını tələb etməsi Vasib Talıbovu qəzəbləndirib. Məhz onun sifarişi ilə Səma və Şəfi gömrükdən birbaşa Sədərək rayon məhkəməsinə aparılıblar. Quliyevlərin qohumu onu da bildirib ki, bacı-qardaş Kəngərli rayonundakı Böyük Düz təcridxanasına aparılıb və ailə üzvləri ilə görüşməyə icazə verilmir. Həbsə səbəb olan videoda nələr var? Sözü gedən videonu Səma Quliyeva mayın əvvəlində çəkib. O, Türkiyədən gələrkən özü ilə müəyyən miqdarda tərəvəz gətirib. Lakin Sədərək gömrük buraxılış məntəqəsində həmin məhsullar müsadirə edilib. Bu zaman gömrük əməkdaşları Quliyevanın gətirdiyi kartof soğanı əlindən alaraq yerə dağıdıblar.